Birinci sual olarak buyurasız, hazırda muharebe gedir. Bu vəziyyəti və İranın mövqeyini necə qiymətləndirirsiniz? Çox sağ olun bu müsahibə imkanına görə. Həqiqətən də bu günləri Azərbaycanda Ermənistanın Azərbaycana qarşı apardığı müharibə davam edir. Bildiyiniz kimi xalqımız, Azərbaycan xalqı 30 ilə yaxın müddətdir ki, bu işğaldan, təcavüzdən, Azərbaycan xalqına qarşı törədilmiş bu ədalətsizlikdən və haqsızlıqdan əziyyət çəkir. Və bunlar azmış kimi Ermənistan tərəfindən də xalqımıza qarşı növbəti bir təcavüz aktı törədildi. Sentyabr ayının 27-sində qoşunların təmas xətti boyunca artıq cəmləşmiş Ermənistan qüvvələri mülki insanlarımıza, qadınlara, uşaqlara qarşı hücumlara keçdilər, ağır artilleriyadan onlara atəşə tutdular. Və Azərbaycanın da bir haqqıdır ki, öz hüququdur ki, öz vətəndaşlarını ilk növbədə qorusun, onların təhlükəsini qorusun. Çünki biz çox yaxşı bu xarixi xatırlayırıq, hələ də hafizəmizdədir, bunu heç vaxt unutmayacaq ki, Ermənistan tərəfindən Azərbaycan xalqına qarşı Xocalı soyqırımı törədilmişdi. O da bizim hafizəmizdədir ki, Ermənistan silahlı qüvvələri xüsusilə Arazboyu rayonlarda yaşayan Azərbaycanın şəhərlərini işğal etmişdilər. 400 mindən artıq insan o zaman qaçqın və məcbur köçkün düşmüşdü yalnız Arazboyu rayonlarımızdan. Hələ mən xüsusilə qeyd etmək istərdim ki, həmin dövrdə bizim qardaş və dost ölkə olan İran İslam Respublikası tərəfindən bir humanitar koridor təşkil olmasaydı, çox böyük itkilərlə də, insan itkilərlə, faciəyə özləşərdik. Ona görə də bunlar bizim hamısı faciə hafizəmizdə olaraq Ermənistanın növbəti hücumunu vətəndaşlarımıza gördüyümüz təqdirdə Azərbaycan silahlı qüvvələri əks tədbirlər görərək Ermənistanın atəş məntəqələrini susturmaq və ölkəmizin işğal olunmuş ərazilərini işğaldan azad etmək kimi bir tapşırığı qarşılarına qoyaraq hərəkətə keçdilər. Bu müddət ərzində Ermənistanın bir sıra əsaslı strateji yüksəklikləri, bir sıra kəndlərimiz işğaldan azad edilmişdir və hətta Cəbrayıl rayonu da azad edilmişdir və bu istiqamətdə də səylərimiz davam etdirilməkdədir. Vəziyyət gərgin olaraq qalmaqdadır və Ermənistan tərəfindən həmişə olduğu kimi bu dəfə də öz xain, şərəfsiz və alçaq bir planlarına əl ataraq mülki Azərbaycan insanları, qadınları, uşaqları hədəfə almaqda davam edirlər. Ağır artilleriyadan istifadə edirlər. Cəbhə xəttinə yaxın bir zonada yerləşən Tərtər şəhərinə yalnız bir gündə 2000-dən artıq mərmi düşmüşdü. Onlar Azərbaycanın iki ən böyük şəhərlərindən olan və ikinci böyük ən böyük şəhərlərindən olan İmamzadə kimi böyük bir İslami bir dəyərlərə, kompleksə sahiblik edən Gəncə şəhərini və İslam sivilizasiyasında böyük bir rolları olan Gəncə şəhərini ağır artilleriyadan və raket texnologiyasından atışə tutdular. Şəhərin mərkəzini. Məsələn, o şəhərin mərkəzi kimi böyük tarixi binalarımız var. Mingəçevir kimi sənaye mərkəzimizi ağır artilleriyadan və silahlardan atışa tutdular. Bütün bunlar bir daha da Ermənistanın xislətini göstərərək və bir daha da o vacibliyi ortaya qoyur ki, Ermənistan silahlı qüvvələri işğal olunmuş ərazilərimizdən çıxmayana qədər bu regionda sülhü, barışı təmin etmək mümkün olmayacaqdır. Bu xüsusda mən fürsətdən istifadə edərək dost ölkəmiz olan və qonşu dövlətimiz olan və aramızda mehriban münasibətlərin formalaşdığı qardaş İran İslam Respublikasına öz təşəkkürümüzü bildirmək istərdik. Ali dini liderin qeyd etdiyi kimi Dağlıq Qarabağ müsəlmanların torpağıdır. Müsəlman Azərbaycanlıların torpağıdır, bizim tarixi məkanımızdır. O torpaqlarda ki, Azərbaycan xalqına məxsus bizim İslami dəyərlərimiz, İslam dininə aid olan çox mükəmməl bir arxitektura sənədlərimiz, məscidlərimiz dağıdılıb, talan edilibdir. Dünyanın heç bir ölkəsində belə bir şey olmayıb ki, məscidin içərisinə donuzlar və yaxud da digər heyvanlar yerləşdirilsin. Bu bizim dəyərlərimizi təhqir etmək, tapdalamaq üçün ermənilər tərəfindən bu da edilmişdi. Ağdam şəhərində axırıncı əzan 1993-cü ildə oxunmuşdu. İşğaldan bir neçə gün əvvəl. Şuşa şəhərində də axırıncı əzanımız 93-cü ildə olubdu. Azərbaycan xalqı bunları unutmur. Ona görə də bizim istədiyimiz haqq işimizdir və bu haqq işimizdə də biz dost qardaş İranın dəstəyini hər bir vəsələdə hiss edirik və belə bir şəraitdə də həmişə insanlar dost ölkəyə güvənərlər. Bu düşünürəm həm də Azərbaycan xalqının bir haqlı bir dost istəyidir ki, biz hər bir fürsətdə olduğu kimi bu fürsətdə də İranı öz yanımıza görürük. Və çox sevindirici haldır ki, İran İslam Respublikasının Ali Dini rəhbər tərəfindən o qoyulmuş bir strateji xəttə uyğun olaraq onun müşaviri doktor vilayəti, İran Prezident Administrasiyasının rəhbəri, Azərbaycanın dostu olan doktor Vaizi tərəfindən və digər məsul insanlar tərəfindən Azərbaycan haqq səsinə dəstəklər ifadə olundu. Azərbaycan ərazi bütövlüyünə, suverenliyinə dəstək ifadə olundu ki, bu Azərbaycan dövləti tərəfindən yüksək qiymətləndirilməklə bərabər xalqımız tərəfindən də çox yüksək qiymətləndirilir. Çünki belə bir şəraitlərdə bu Azərbaycan xalqı üçün
bir ölüm-dirim savaşıdır. Çünki gördüyünüz kimi xalqımıza qarşı bu müharibə törədilmiş və bunun fəsadları xalqımızın hissində, hafizəsində çox yaşanılır. Və belə bir hallarda da dostların dəstəyi heç zaman unudulmur. Mən bir məsələdə haşiyə çıxmağa deyərdim. Elə qardaş İran İslam Respublikasının tarixindən çıxış edərək İran-İraq müharibəsində İran xalqına qarşı da çox böyük ədalətsizliklər oldu. Və bugün İran mediasını, İran tarixini oxuyanda İran xalqı həmin müharibədə İrana qarşı ədalətsizlikləri edənləri hələ də unutmamış. Onların haqqı var ki, bu kimi ədalətsizlikləri unutmamış. Ona görə də bir tarixi həqiqət dönəmində Azərbaycan xalqı da öz dostlarını yanında görməkdən daha da sevinir və əsl dostlarını da özü üçün müəyyən edir ki, və biz də İran İslam Respublikasını və İran xalqını Azərbaycan xalqının yanında görməkdən çox böyük sevinç və qürur hissi duyuruq. Belə bir xəbərlər yayılıb ki, müharibəyə xaricdən döyüşçülər cəlb olunub. Bu mövzuda fikirlərinizi öyrənə bilərik. Çox təəssüf ki, burada Ermənistan tərəfindən böyük bir dezinformasiyalarımı deyəlim, propaganda kimi bunlardan çox geniş şəkildə istifadə edilir və bu ermənilərin indiyə kimi istifadə etdikləri bir xislətdir və onlar həmişə bir çətin durumda olanda mərd-mərdanə döyüş meydanından da qaçırlar. Onların xisləti ancaq qadınlara, uşaqlara atəş açmaq və bir mərd-mərdanə mübarizəni aparmaqdan da çəkinərək yalanlara, iftiralara əl atırlar. Bildiyiniz kimi, Azərbaycanın bu heç zaman siyasət olmamış ki, kimsə başqa ölkədən gəlsin, Azərbaycanda döyüş aparsın, neynəsin. Azərbaycanın öz əskərləri var, öz xalqımızdır. Bu, qeyd etdiyim kimi, Azərbaycan xalqının bir vətən müharibəsidir ki, öz torpaqlarımızı bizim heç bir ölkənin torpağında nə iddiamız var, nə bir niyyətimiz var. Beynəlxalq hüququn bütün dövlətlərin tanıdığı Azərbaycan ərazi bütövlüyü var. Bu ərazi bütövlüyündə işğala son qoymaq üçün Azərbaycanın öz oğulları, Azərbaycanın öz əskərləri bu mücadiləni aparırlar, şəhid olurlar, yaralanırlar da. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Allah İran İslam Respublikasında savaşlarında canını vermiş şəhidlərimizə rəhmət eləsin. Amma bu Azərbaycan xalqının öz mübarizəsi. Ona görə də kimlərsə gəlib buradan Suriyadan gəlib, kim gəlib. Yəni bu məsələlərdən Azərbaycan xalqı tamamilə uzaqdır və o insanlar da gəlib burada bu coğrafiyanı, bu şəraiti bilmirlər. Onlara bizim nə ehtiyacımız var? Yəni deyirəm, biz bunu növbəti propaganda kimi qəbul edirik. Baxın, biz ermənilərin bu propagandasını necə ifşa etdik? Onlar dedilər ki, göya Azərbaycanda F-16 təyyarəsi qalxıb, Ermənistanın Su-25 qırıcı təyyarəsini vurubdur. Birincisi, Azərbaycanda F-16 yox. İkincisi, Azərbaycanda F-16-nın heç istifadəsi, kullanması yox. Biz müəyyən etdik ki, radarlarda indiki müasir texnologiyada belə şeyləri gizlətmək mümkün deyil. Hər şey göz qabağındadır artıq, peyklərdən və s. Biz müəyyən etdik ki, Ermənistanın ərazisindən, sən demə, 2 Su-25 təyyarəsi qalxıb, özü Ermənistanın öz ərazisindən. Onlar gəlirlər Azərbaycanın şəhərlərini bombalamağa. Deməli, uca Allahın rızasıdır yəqin ki, havada bir-birinə toquşdular, dağa çırpıldılar, ikisi də məhv oldu. İndi bizim sualımız var, Ermənistan Müdafiə Nazirliyi, Ermənistan Baş Naziri öz xalqına niyə düzgünü demir, amma yalandan Azərbaycana iftiralar atır. Hətta üçüncü dövlətlərin iştirakı barədə məlumatlar verirlər, güya Türkiyə bu əməliyyatda iştirak edir. Yəni, Azərbaycanın qeyd etdiyimiz kimi, hər hansı bir üçüncü tərəfin hərbi, əskəri bir iştirakına ehtiyacı yox. Türkiyənin dəstəyi Azərbaycana diplomatik dəstəkdir, siyasi dəstəkdir, mənəvi dəstəkdir. Eyni fikri biz İrana da aid edirik. İran İslam Respublikasının ali dini rəhbəri qeyd etdi ki, Dağlıq Qarabağ həmişə də qeyd edib ki, İslam torpağıdır, müsəlmanların torpağıdır. Və İran da bugün Azərbaycanı hər vəsilədə dəstəkləyir. Bu deməkdir ki, İran da Azərbaycan tərəfdə vuruşur. Yəni, onların məntiqindən baxsan, bu belə çıxar. Bizim üçün ən vacibi olandır ki, qardaş İranın da bizə mənəvi, siyasi, geosiyasi, diplomatik dəstəyi çox vacibdir. Və eyni dəstəyi də biz qardaş Türkiyədən də görürük. Bu da ölkəmiz üçün, xalqımız üçün çox vacibdir. Hikmət müəllim, axır sualım bu ki, iki ölkə arasında çoxlu layihələr icra olunur. Əməkdaşlıqlar günbəgün genişlənir. Bəzi qüvvələr bu əlaqələri zəiflətməyə çalışır. İki ölkə əlaqələrini necə qiymətləndirirsiniz və bu qüvvələrə nə sözünüz var? Tamamilə. Bu günləri mən deyərdim ki, İran və Azərbaycan əlaqələri öz inkişafının bir intibah dövrünü yaşayır. Bu bir əlaqələrimizdə renesans dövrüdür. Yəni, bütün səviyyələrdə biz baxsaq, çox yüksək səviyyəli bir inkişafımız var. Və burada xüsusilə də iki ölkənin prezidentləri arasındakı mən görüşləri qeyd etmək istərdim. Və bütün Azərbaycanın dövlət məmurlarının İran tərəfdə, İran İslam Respublikası tərəfdə olan tərəf müqabilləri ilə dialoq mexanizmləri var. Yəni, yalnız bir rəsmi görüşləri keçirdim, bununla bitmir. Biz mütəmadi əsasda əməkdaşlığımızı irəli aparmaq üçün daimi əsasda çalışırıq. Mənim özümün İran İslam Respublikasından olan həmkarlarımla, öz tərəf müqabillərimlə dialoqum var.
bir mövzular olanda biz birbaşa rabitəyə çıxırıq, danışırıq. Bu qonşu ölkələr arasında münasibətlər də məhz bu cür olmalıdır. Məhz o siyasi əlaqələrimizin ruhuna uyğun olaraq biz iqtisadi digər əlaqələrimizi, ticarət əlaqələrimizi qururuq. Bir də İran-Azərbaycan əlaqələrində mən düşünürəm ki, ən vacib məqamlardan biri bu hər birimizin düşünürəm ortaq bir fikrimizdir. Bu xalqlarımız arasında olan münasibətdir. Dünyada İran və Azərbaycan arasında bu qədər yaxınlığı olan demək olar ki, ən unikal ölkələrdən biridir. Mədəniyyətimiz, dini dəyərlərimiz, ailə dəyərlərimiz, ta bu siyahını biz o qədər uzun uzada bilərik ki, bunlar hamısı bizi birləşdirən dəyərlərdir. Bax elə dostluğumuzun da kökündə bu dəyərlər durur. İnsanlar arası münasibətlər durur. Amma çox haqlısınız ki, bizim bu yaxınlığımızı, bizim bu dostluğumuzu görərək buna qısqançlıqla yanaşanlar, bu əlaqələrə xələl gətirmək istəyən tərəflər də az deyildir. Burada mən xüsusilə Ermənistanın fitnə fəsadlarını qeyd etmək istərdim. Ermənistan hər bir fitnə fəsadla Azərbaycan xalqına və Azərbaycan-İran əlaqələrinə xələl gətirməyə çalışır. Yalan saxta məlumatlar yayırlar. Amma düşünürəm ki, burada İranın və Azərbaycanın rəsmiləri, xalqımız özünün müdrikliyi ilə bu kimi yalanların da, bu kimi fitnələri də yaxından görür, başa düşür və bəzi media orqanlarında yalan məlumatlar yayılır. Güya ki, həmişə eşitdiyimiz bir mövzulardan da, güya Azərbaycandan bir dron qalxmış, İranda nəsə bir təxribat yapmış. Maşallah, İranda hər nəyin nə cür olduğunu çox gözəl bilən ağıllı insanlar var. Bunlar hamısı biz bilirik ki, dezinformasiyalarda elə sualınızın mahiyyəti də odur ki, bax, bizim əlaqələrimizə xələl gətirə biləcək belə fitnə fəsadlar olur ki, biz də daha da ayıq-sayıq olmalıyıq, bunların qarşısını almalıyıq. Çünki bizim xalqlarımız qarşısında mənəvi borcumuz var. O mənəvi borc da ölkələrimiz arasındakı olan dostluğu daha da gücləndirməkdir. Və bir daha da haşiyə çıxarab onu qeyd etmək istərdim ki, Azərbaycan xalqı üçün də bir həssas dönəmdir. Müharibə, savaş asan bir dövr deyil. Biz bunu başlamamışıq. Bu, bizə qarşı başlanılmış haqsız bir müharibədir. Və bu haqsız müharibədə də mən əminəm ki, Azərbaycan xalqı öz əzmini göstərərək haqsızlığa qalib gələcəkdir. Və bu prosesdə də biz dost və qardaş İran İslam Respublikasının, İran xalqının bizim yanımızda olmasından çox böyük sevinç və qürur hissediyoruz. Hətta İran İslam Respublikasının sosial şəbəkələrində çox maraqlı videolar paylaşır ki, orada olan qardaş bacılarımız Arazın sahilində duraraq bizim dualarını çatdırırlar. Və öz dualarını çatdıraraq Azərbaycan əskərlərinə sağlıq diləyirlər ki, onlar da böyük bir başarı ilə bu missiyanı, öz tarixi torpaqlarını işğaldan azad etsinlər. Azərbaycan xalqı onu da unutmur. Ermənilərin Azərbaycana qarşı savaşında mən hər bir zaman İran mediası ilə görüşümdə bunu qeyd etməyə özümə şərəf bilirəm. Biz o zaman qaçqın və məcburi köşkün problemi ilə üzləşəndə 1 milyondan artıq ölkədə qaçqın və məcburi köşkün var idi. Azərbaycan o zaman çətin durumlar idi. Azərbaycan məcburi köşkünlərinə ilk əlini, yardım əlini uzadan ölkələrdən də biri İran İslam Respublikası oldu. Və bayaq qeyd etdiyim kimi, xüsusən də bizim Qubadlı, Zəngilan, Füzuli, Cəbrayıl rayonlarımızın işğalı zamanı ermənilər tərəfindən o dərəcədə məkirli bir plan həyata görülmüşdü ki, onlar Füzulidən girərək Cəbrayıl-Füzuli yolunu kəsmişdilər, Qubadlı və Zəngilan blokada şəraitinə düşmüşdü. Onların məqsədi orada yaşayan 400 min insanı qırmaq tam məhv etmək idi. O zaman bunu açıqca deməliyəm mən. İran topçuları hətta müdaxilə elədilər. Onların müdaxiləsi olmasaydı o 400 min insanın bəlkə biri sağ qalmayacaqdı. Arazın üzərindən humanitar körpü açdılar. O humanitar körpü ilə Arazda boğulanlarımız oldu, uşaq, qadın. Amma o xətt açıldı ki, o insanları biz xilas edək. Buna qədər Azərbaycan xalqı bu kimi haqsızlıqları, yəni ermənilər tərəfindən Azərbaycana qarşı törədilən bu kimi haqsızlıqları unutmayıb və qardaş İranın da o dövrlərdəki olan bu rolunu da biz unutmamışıq, bu hafizəmizdə yaşayır. Buna görə də bu bir sınaq bir dövrüdür və bu sınaq dövründə biz dostlarımızın da əsl həqiqi dost olmasını bir daha da özümüz üçün təsbit edirik və düşünürük ki, xalqımız da bu sınaqdan çox böyük uğurla başa çatacaq. Yenə də məqsədimiz erməni xalqına da sülh arzulamaqdır. Və erməni xalqından da biz bir yerdə yaşamağı istəyirik və onlar da sadəcə olaraq nəhayət ki, bu irticaçı siyasət yürüdən insanları öz siyasi məkanlarından kənara qoymalı, dost, barış, mehribanlıq bir şəraitində birgə yaşamağı öyrənməlidirlər. Və inşallah da ki, düşünürük ki, bizim Qarabağ torpağında da tezliklə Ağdam məscidində, tarixi Ağdam məscidində, tarixi Şuşa məscidində yenidən əzan səsləri eşidiləcəkdir. Çox sağ olun. Təşəkkür edirəm.